Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'de baş vermiş zəlzələdə həlak olan Azərbaycanlı tələbələrdən biri dəfn edilib. Biqaz trendə istinadən bildirilir ki, zəlzələ nəticəsində həlak olan Gündüz Nəzərzadə Sumqayıt şəhər qəbrəstanlığında dəfn edilib. Mərhumla evlərində vida mərasimi keçirilib. Qeyd edək ki, fevralın 6-sında Türkiyənin Kahramanmaraş vilayətinin Pazarcıq rayonunda 7.7 bal, Elbistan rayonunda 7.6 bal gücündə 2 zəlzələ baş verib. Dərinliyi 7 kilometr olan zəlzələ 10 vilayətdə ciddi dağıntılara səbəb olub. Zəlzələdən zərər çəkmiş 10 vilayətdə 3 ay müddətinə fövqəladə vəziyyət rejimi elan olunub. Həmçinin Türkiyədə bir həftəlik matəm elan olunub. Türkiyədəki zəlzələdə 10 nəfər Azərbaycan vətəndaşı da həlak olub. Allah rəhmət eləsin.